Salam değerli azerportal.com izləyiciləri, mən Samir. HTML video dərsliyimizin 13-cü dərsindəyik və bu dərsimizdə keçən dərs dediyim kimi açıqlamalı list hazırlamaq öyrənəcəyik. Açıqlamalı list hazırlamaq üçün 3 ədəd taqımız var. İstifadə edəcəyimiz. Bu taqlarımız DL, DT və DD taqlarıdır. Bunların açılımından sizə, yəni bu DL nə deməkdir, DT nə deməkdir, DD nə deməkdir, bunları nə demək olduğunu sizə izah etməyəcəm. Çünki gərək yoxdur. DL tağı hər şeyin başlanğıcı vereyim. Başlığında DL tağı olur və bu DL taqları içərisində DT, DT'nin də içərisində DD tağı olur. Deməli, açıqlamalı list nə deməkdir? Məsəl üçün, birazdan göstərəcəyim. Yəni, DT açıqlanacaq sözdür. DD isə həmin sözün açıqlamasıdır. Və bu DL tağını bağlayaq. Bunların, yəni belə deyim, bir açıqlamalı list olduğunu, yəni bu DL-ləri silsəm, bunlar anlaşılmayacaq. Yəni, bu DT-nin, DD-ni tanıması üçün DL taqlarından istifadə olunur. Deməli, məsələn yazaq. Belə bir şey yazaq. Azərbaycanca. Əvvəl gərək belə deyərdik, bitirəyək. Bunları kopyalayaq. Bura Azərbaycanca yazım. Bura salam. Buradan yapışdırdım və aşağı. Buraya yazaq Türkçə, aşağısında merhaba və İngiliscə yazıb da buraya da hello yazaq. Bu qədər. Bu açıqlamalı listimdə 3 başlığım var. Azərbaycanca, Türkçə, İngiliscə. Və azizin dilinə, yəni belə deyim, burada başqa bir şey də yaza bilərək də, mən sadəcə izah etmək üçün belə bir şey etdim. Yəni Azərbaycanca salam, Türkçə mərhaba, İngiliscə hello. Onu yaddaşa verib baxaq. Gördüyünüz kimi Azərbaycanca altında açıqlaması, Türkçə açıqlaması, İngiliscə açıqlaması. Təbii ki, dediyim kimi bunları da məsəl üçün belə edə bilərik ki, məsəl üçün Həsən Əliyev məsələn belə yazıb da, bura Həsən Əliyevlə bağlı bir şey yaza bilərik. Məsəl üçün nə yazaq? Həsən bəy elə bir şeylər yazaq sırf göstərmək üçün. Gördüyünüz kimi Həsən Əliyev altında da açıqlaması. Yəni bu formada açıqlamalı listlərinizi hazırlaya bilərsiniz. Bu video dərsimiz də bu qədər. Bizi YouTube'da abunə olmağı, Facebook'da bizi bəyənməyi və bizi dostlarınıza önerməyi unutmayın. Bu video dərsimiz bu qədər. Növbəti video dərsimizdə görüşmək üzrə. Özünüzə yaxşı baxın.